Manatın məzənnəsinə hər hansı risk gözlənilmir. Bütövlükdə Mərkəzi Bankın devalvasiya proqnozu yoxdur. Bunu Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov mətbuat konferansında deyib. Ölkənin baş bankiri həmçinin bildirib ki, Mərkəzi Bankın İdarə Heyəti uçot dərəcəsinin yüksəldilməsi haqda qərar qəbul edib. Belə ki, uçot dərəcəsi 7,25-dən 7,5%-ə, faiz dəhlizinin aşağı həddi 6%-də, faiz dəhlizinin yuxarı həddi isə 8,25%-dən 9%-ə yüksəldilib. Biz inflyasiyanın tədriclə bu il müşahidə olan inflyasiyanın, keçən il müşahidə olan inflyasiyanın bu ildə əhəmiyyətli azalmasını, hədəf parametrinin yuxarısına yaxınlaşmasını, gələn il isə bütövlükdə deməli hədəf çərçivəsinə daxil olub, hədəf mərkəzinə, yəni 4%-ə yaxınlaşmasını proqnozlaşdırırıq və bütövlükdə siyasət çərçivəmizdə məhz bunun üzərində qurulub.